Post münaqişə dövründə əsas istiqamətlərdən biri sülh müqaviləsi üzrə gedən prosesdir. Bu proses intensiv olsa da, daha sonra Ermənistan tərəfinin danışıqlara boykot etməsi səbəbindən təxminən 6 aylıq bir müddətdə fasilə yaranmışdı. Bu barədə xarici işlər naziri Ceyhun Bayramov jurnalistlərə bildirib. Nəhayət, beynəlxalq vasitəçilərin iştiraki ilə may ayında Vaşinqtonda görüş baş tutdu. İki ölkənin müvafiq heyətləri arasında danışıqlar aparıldı. Daha sonra bu proses liderlər səviyyəsində davamlı oldu. May ayı ərzində bir neçə görüş oldu. Ermənistan heyəti ilə bilava vasitə sülh müqaviləsi üzrə danışıqlar birgünlük mərhələ əzələ Maskvada baş tutdu də yaxın zamanlarda Yeni və Növbəti görüşün yaxın günlərdə Vaşinqtonda keçirilməsi nəzərdə tutulub. Bilirsiniz ki, sülh müqaviləsi üzrə danışıqların başlanılması Azərbaycan tərəfinin təşəbbüsüdür. Baza prinsipləri Azərbaycan tərəfindən elan olunub, ilk sülh müqaviləsi layihəsi Azərbaycan tərəfindən təqdim edilib. Beynəlxalq hüquq və prinsiplərə uyğun olaraq sülhün əldə olunmasını qaçılmaz hesab edirik. Sülh müqabiləsində dövlətlər arası münasibətlərin normallaşması üzrə saziş hazırlanmalı və imzalanmalıdır. Bu prosesin nə qədər zaman alacağını proqnozlaşdırmaq mümkün deyil. Statın sonu.